Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmağı unutmayın. Azerbaycan'da hastanede anaya kızı olduğunu deyip oğlan uşağı verdiler. Son haber az haber verir ki, bu barədə səni axtarıram verilişində bacısını axtaran qadın danışıb. O söyleyip ki, ailədə 5 oğlan 4 kız olublar. Anama kızı olduğunu söyleyiblər. Ama bacım dünyaya gələndə həkimlər xəstəxanada anama oğlan uşağı veriblər. Anam da bu mənim uşağım deyil deyib. Sonra başqa bir kız gətiriblər. Anam yenidən o uşağın da onun övladı olmadığını bildirib. Xəstəxanadan çıxanda birinci gətirib verdikləri oğlan uşağını anama veriblər. Bu hadisə 1967-ci ilin martın 14-də Balakən rayonundakı doğum evində olub.